Vətən müharibəsində şəhid olmuş 18 yaşlı Sabirabad rayonunun Polad-Tuğay kənd sakini Əsgər Əhmədli Əhməd anar oğlu dəfin edilib. Big Az reporda istinadən xəbər verir ki, şəhid doğulduğu kəndin qəbrəstanlığında torpağa tapşırılıb. Dəfin mərasimində rayon rəsmiləri, sakinlər və şəhidin yaxınları iştirak ediblər. Qeyd edək ki, vətən müharibəsində itkin düşmüş hesab edilən Əhməd Əhmədlinin meydi dünən tapılıb. Allah rəhmət eləsin.